Qədim London teatrlarından olan Globus teatrına həm də Shakespeare'in Shakespeare üçün tikdiyi teatr deyirlər. Bu böyük tikintidə dramaturq özü və Lord Kamerger'in nökərləri truppasının aktyorları iştirak edir. Qeyd edək ki, həmin truppa Shakespeare'in bütün əsərlərinin müəlliflik hüququna malik idi. 1599-cu ildə Londonun ilk ictimai teatrı olan teatrın torpaq icarəsinin vaxtı qutarır. Teatrın şəriklərindən olan aktyor Shakespeare'in yaxın dostu Otello, Romeo, Macbeth rollarının ilk ifaçısı Richard Burbage teatrın binasını söktürür. Həmin materiallarla Temza'nın cənub sahilində Globus'un tikintisinə başlanılır. Tikintiyə lazım olan sərmayənin bir hissəsini Shakespeare özü qarşılayır. Tədqiqatçıların fikrincə tikintiyə dülgər Peter Street rəhbərlik edir. Teatr binasının ölçüləri barədə məlumat qalmasa da 200 il ərzində araşdırma aparan tədqiqatçılar onun planını hazırlaya bilir. Globus teatr üstü açıq, ətrafında hündür divar tikilmiş 30 metr diametrli amfiteatrdan ibarət idi. 3000 tamaşaçı üçün nəzərdə tutulmuş teatr intibah dövrü rəsmlərində dairəvi təsvir olunsa da, 1989-cu ildə binanın özülü tədqiq olunarkən onun 6 güşəli formada tikildiyi meydana çıxır. Yerdən 1,5 metr hündürlükdə olan səhnə ilə tamaşaçı oturacaqları arasında parteri əvəz edən heyət yerləşirdi. İstənilən tamaşaçı bir peni qarşılığında heyətə düşüb tamaşaya ayaq üstündə baxa bilərdi. Əyanlar və varlılar üçün divarlarda lojalar tikilmişdi. Lojalarında səhnə kimi damı vardı. Teatr dövrün tələblərinə cavab verirdi. Səhnədə lüklar, orkestr üçün eyvan, pərdə arxası ləvazimatlar və s. O dövrdə yaxşı tamaşa hazırlamaq üçün nə lazım idisə, bu teatrda var idi. Tamaşalar fasiləsiz göstərilirdi. Pərdələr arası aktyorlar hazırlaşanda tamaşaçıları əyləndirmək üçün janglyorlar, akrobatlar və klonlar çıxış edirdi. 1613-cü ilin iyununda 8-ci Henrikh tamaşası vaxtı teatrın topunda nasazlıq yarandığı üçün qığılcımlar ətrafa səpələnir. Tirlər və səhnənin saman damı alışır, teatrın bütün binası yanır. Bir il sonra bina bərpa edilir və 18 il fəaliyyət göstərir. 1642-ci ildə puritanlar bütün London teatrları kimi Globusu da bağlayır, 2 il sonra isə yerində yaşayış evləri tikilməsi üçün teatrın binası dağıdılır. Aktyor və rejissor Sam Wanham Maker 1970-ci ildə Shakespeare'in Globusu fondunu təsis edir. Yığılan vəsait hesabına 1997-ci ildə Globus tarixi məkanından 200 metr aralıda yenidən tikilir. 1599-cu ildə necə tikilmişdirsə, eləcə. Və bu bina 1666-cı il yanğınından sonra Londonda damının samandan hazırlanmasına icazə verilən ilk tikili olur. Globus teatrının truppası 2016-cı ildə Akademik Milli Dram Teatrının səhnəsində Shakespeare'in Hamlet tamaşasını təqdim edir.